항상 쓰면 좀 있어요. 아무튼 한 telefonda istəyir anasını Allah'da çana gələcəm, böyle işlerim var burada. Biraz
dolanışıq filan da, burada başım qarşıma elə belə gəlməmişəm buraya. Deyir oğul, mən Allahımı, mən Allahdıysan, sən gələn oxşamıyorsan. Deyir, orada yazır ki, yol gözünü yormadı mı? Gələcəm anam, gələcəm. Yol gözünə durmadı mı? Gələcəm anam, gələcəm. Deyir, elə darıxmışam, deyir. Buraların da deyir, bu düzəməli yemək, içmək də yox. Sənin o yeməklərin, dedi, dadı damağımda qalıb. Nə təri? Qazan qaynar daşana dək, köy suyunu düşənə dək, yayma xəngər düşənə dək, gələcəm anam, gələcəm. Dedi Allah bir sövladı heç kimə qismət eləməsin. Şair də onu deyir, Söhbət sənin dərdin çoxdur. Namərd sözü nizə oxdur. Allah haqqı, valideynin pisi yoxdur. Lənət bir sövlada gəlsin. Allah hər birinin qarşısına xeyri övladlar çıxarsın işqı. Dünyada yaşayan analarımıza, gözənlərə rəhmət sizə can sağlığı, var olun.